May baba. Salam, salam. Hoş gördük. Hoş gördük. Allah bərəkət versin məhsuluna. Nə qədər heyvandır? Bu 500-dən artıq heyvandır. 500-dən artıq. Bunun doğanı var? Bəli, bir hardasa bir 30-a qədər doğub. 30-a qədər doğub. Allah xeyir versin. Ekiz zad da var doğanlardan. Bəli, 4-5 ekizdir. Nə qədər yelindir bax, belə qızıl yelin heyvanım var. Ha, indi suva heyvan qalar hamısı. Bu. Yox, hey, yox, indi bu qardaşlar deyir, yəni heyvanlar da bax, bax de, bozlara bax, qomurallara bak, gör nə heyvanlar. Allah xeyir versin. Addır Əli, bir çəkiliş Addır Əli. Maşallah olsun. Kişinin heyvanına söz yoxdur əziz qardaşlar. Belə heyvan sağlam. La bax, qomurallara. Ay maşallah. Ay maşallah. Ha. 506 heyvandır da, quyruq 6 dənə demişdi. Ha. Bax, bunlar hamısı birinci qarnadır da baba. Ha, bax onlar gördüklərin hamısı birincidir. Ay qardaş oğlu, elə bunun bir 300-ü birinci qarnı olan heyvanlardır. 300-ü birinci qarına. Bəli. Allah xeyrini versin, ağsaqqalı. Yaxşı heyvandır. 250-yə qədər bax, gündə səhərə doğandı. Bax, elə gündə də part-apart doğur. Allah xeyir versin. Heyvan harda dağda olub? Bu gəzmədiyi dağ qalıb. Laçın, Kəlbəcər. Laçın, Kəlbəcər. Bax, bu Laçından Kəlbəcərdən əvvəl hara aparırdınız? Əvvəliz bunu, bu nədədir sən deyək? Daş kəsənlə kəndi, hangi dağına, Qoşbulağa? Ha, Qoşbulaqdan da hələ Qaraxan Çallıya. Vay maşallah, dədən əsasən dağlar oğlusan. Bəli, Qaraxan Çallının o dağlarının o başında gəzdirmişəm bu qoyunu. Allah sağa dəyməsin, sən yaxşı heyvan sağlamısan. Buna bax, boz qoyuna bax, qarında bir güt quzu var, hələ bəlkə də üçdür. Yox, ey kişinin heyvanına söz yoxdur, əziz qardaşlar. Həqiqi söz yoxdur, həqiqi. Ay maşallah, ay maşallah. Gözəl aqsaqqalın qoyunu. Allaha and olsun, elə dəyərli heyvandır. Baba, baba, baba. Doğur. Görürsünüz ya, bax kişinin heyvanları. Baba yerin üstündədir, valla toğludur. Doğur. Dəyər vermək lazımdır. Bu cür heyvanlara dəyər. Həqiqələ dəyər də bu cür heyvanlara. Görsünüz yelinlərin. Bu kişinin heyvanın 300-ü bax belə yetikdir. Bax, bax, bax belə. Qızıl yelindir. Vota vot doğası. Görsünüz də bax. Ekizdir, bax, bax, bax. Qızıl yelin. Əziz qardaşlar. Kişinin heyvanı, ləyəqli heyvandır, super heyvandır, damazlıq, Allah damazlığına bərəkət versin. Görsünüz da bunları, kişi tərəkəmədir.